Vətən müharibəsində ağır kəllə beyin travması alaraq yaddaşını itirən Qazi Vüsal Musayev hazırda Goranboy rayonunda dəfn edilir. 8 yaşından Kəlbəcər rayonunun Zəyli kəndindən köçkün düşən Vüsal Musayev və ailəsi Goranboyun Ucqar Börü kəndində yaşayıblar. Yaxınlarının sözlərinə görə, ötən ilin iyul ayında erməni təxribatı nəticəsində General Polad Həşimov şəhid olduqdan sonra hadisə Vüsal Musayevə psixoloji olaraq ağır təsir edib. Daim özünün məcburi köçkünlüyü xatirələrini danışaraq bunun qisasını alacağını deyirmiş. Sonda orduya könüllü yazılaraq müddətdən artıq hərbi xidmətçi olmağa qərar verib. Elə yayda da bunun üçün kursa yazılıb və MAXI kursunu bitirəndən bir neçə gün sonra təlimlərə cəlb edilib. Hərbçi kimi ilk maaşını almadan sentyabrın 27-sindən döyüşlərdə iştirak edib. Hərbi xidmət dövründə Ağdam rayonunun cəbhə zonasında qulluq etdiyi üçün döyüşlərdə həmlə taborunda BTR-lə iştirak edib. İlk 3 gün doğma Kəlbəcəri uğrunda döyüşüb, sentyabrın 30-unda isə Talış kəndinə göndərilib. Talış uğrunda döyüşlər zamanı BTR-in yanında əmir gözləyərkən düşmən minamyotla Vüsal Musayevin hərbi maşınını vurub. Mərminin dalğası Vüsalı bir neçə metr aralıya tullayıb və ayağından qəlbə xəsarətləri alıb. Dalğanın nəticəsində ağır kəllə beyin travması alan Vüsalda psixoloji problemlər üzə çıxıb. Vüsal bədənində ağır xəsarətlər olmadığı üçün özünü günahkar bilir. Döyüşdən qaçdığını zənn edirmiş. Buna görə də tez-tez yoldaşlarını qoyub gəldiyi üçün həbs ediləcəyindən qorxduğunu deyirmiş. İlk müalicəsindən sonra ona məzuniyyət verilib və evə buraxılıb. Dekabrın 3-ündə yaşadığı Börü kəndində 22 dərman içərək intihara cəhd edib. Onu dərhal xəstəxanaya çatdırandan sonra həkimlər mədəsini yuyaraq həyatını xilas ediblər. Bundan sonra yaxınları ilə söhbətdə həkimlərin onu öldürmək istədiyini deyirmiş. Vüsal tez-tez vəfat etmiş şəxslərlə söhbət etdiyini yaxınlarına deyərmiş. O, döyüşə getdiyini və döyüşdüyünü xatırlamasa da, 2 yaşlı övladını və onların adını unutmayıb. O, bu gecə müalicə aldığı hospitalın hamamında intihar edib. Yaşadıqları Börü kəndində qəbristanlığı olmadığı üçün hazırda rayonun Veysli kəndində dəfn edilir. Qeyd edək ki, Vüsal Musayev döyüşlərdə göstərdiyi şücaətə görə cəsur döyüşçü medalı ilə təltif edilib. Allah rəhmət eləsin. Röya İsrafilova, Yeni Media. We'll be right back.